Vətən bizim ən müqəddəs səcdəgahımız, pənah yerimizdir. Dünyada ən böyük qəhrəmanlıqlar da məhz vətən naminə edilib və edilir. Vətən üçün görkəmli şəxsiyyətlər, qorxmaz sərkərdələr, cəsur igidlər canlarından keçib. Vətənini sevən, onun azadlığı və istiqlaliyyəti yolunda hər an canını belə verməyə hazır olan bütün azərbaycanlıları salamlayıram. Verilişimiz başladı. Heç dinməyən, heç azalmayan, heç bitməyən bir acı. İnsanlıq tarixinin utanç səhifəsi. 1992-ci ilin fevral ayında qətl edilən günahsızlar. Bu dəhşətli ifadələr Xocalı sözündə cəmlənib. Mənim 4 yaşlı bacım, yeganə, əlimdən sürüşdü, yerə uzandı. Mənim qardaşlarımdan kaş biri qalar. Muzlu erməni döyüşçülərinin divan tutduğu Xocalıda amansızcasına 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib. 8 ailə soysuz qalıb, 25 uşaq hər iki valideynlərini itirib. Həyatı təzəlişsə dərk edən 7 yaşlı Xəzəngül kimi. Erməni faşistlərinin tələblərini yerinə yetirməyən Xəzəngülün atası onun gözləri önündə diri-diri yandırılıb. Anası və bacısı amansızcasına qətlə yetirilib. Və atama sual verirdilər ki, bax deyir, uşaqların gözü önündə səni yandırdıq. Dedi ki, yandırın, onlar da gətir mənlə öldür. Və atama deyirdilər ki, bax deyir, öldürmürük, onlara göz dağı olaraq. Mənim atamın üstünə benzin ataraq onu yandırdılar. Ermənistandan qaçqın düşən Kərimovlar ailəsi üçün Xocalı ikinci dərd yeridir. Bütün hər yer işıqlanır. Ay, köy, millətin, uşaq böyüyə qarşı, vana balıya, qardaş bacıya, heç kim biri-birin axtarı tapa bilmir. Atam dedi ki, məni tutunuz, məni evdə vurdular. Onu gördü ki, atamın bu kürəyindən qan axır. Ata ölər, oğul qalar. Oğul ölər, ana qalar. Bəs adamın biri evdən, bir gündə 4 nəfəri yox ola. O insan nətər olar, oğlum? Nə ağlıma gələrdi ki, mən gedəcəm, bizim bütün aləmiz bir gecədə dağılacaqdı da. Demək olar ki, bizim kimi ailələr çox idi, ancaq bizim üçün lap çətin idi də. Bir ailə kişiləri itirdik, bir körpə uşağla 30 ili belə keçirdik. Girov götürülənlərdən 150 nəfərin taleyi bugünə dək məlum deyil. Düşmən gülləsindən 76-sı uşaq olmaqla 487 nəfər yaralanıb. Roza ana da həmin gün düşmən gülləsinə tuş gəlib. Qaça-qaç getdik dərə, təpə, kol, yıxılırıq, dururuq. Allah aman, biri nalə döyür, bir onu çağırır, bunu çağırır. Göydən nətər güllə yağır, yağış da yağış. Qranat attılar, qranat. Orada nətər tuş attılar, gəldi düşdü yoldaşımla, qaynımın arvadının üstünə, o ətrafda. Mən özüm yaralandım, qaynımın oğlunun qolunu apardı. Nə bilim, orada çox adam öldü. 7 qranat qərpəsi başımda var idi. Xocalı təkcə faciə yox, həm də məktəb oldu. Düşmənin hər zaman düşmən qaldığını öyrətdi bizə. Əminliyimiz isə ondadır ki, ədalət mütləq zəfər çalacaq. Bugünkü dərsimizə gəlin baxaq dövlətçilik tariximizə. Vətən müqəddəsdir.
əzizdir. Bizim bütün sevgilərimizin əvvəli də, axırı da vətənlə bağlıdır. Vətən dəyişmir, satılmır, köhnəlmir, qocalmır. O əbədi və əzəlidir. Bu vətəni bizə, babalarımız ərmağan eləyib. Əcdadlarımız bu qaraca torpağı qorumuş, onun uğrunda vuruşmuş, qan töhmüşlər. Bu vətəndə övladlarımız dünyaya gəlib. Gəlir və gələcək. Vətən qarşısında biz də bütün həyatımızı, varlığımızı borcluyuq. Günlərlə qarşılamışıq. Məsələn, bunu biz xüsusi vurğulamalıyıq ki, Kəlbəcər məktəbi olduğuna görə, siz bilirsiniz ki, biz 1993-cü ildə Kəlbəcər rayonundan mənfur qonşularımızın, belə deyək də, bizim torpaqlarımıza iddiası işğalçılıq siyasəti nəticəsində tərk etməli olmuşuq. Hal-hazırda müvəqqəti olaraq burada məskunlaşmışıq. İcazənizlə, mən yeri gəldikcə sizi ilə istərdim ki, fəal olasınız, interaktiv olasınız və bu interaktivlikdən istifadə edərək xüsusən sizə də müəyyən suallar yönləndirməyi vacib bilirəm. Odur ki, mən sizdən soruşmaq istəyirəm. Buyur, sən deyə bilərsən mi ki, biz nə vaxt Kəlbəcərdən işğal olmuşuq və niyə işğal, bu torpaqlar işğal olmuşuq? Biz ikisi aprel ayında 1993-cü ildə Kəlbəcərdən qaçıb düşmüşdük. Müəllimimizin bildirdiyi kimi də mənfur qonşularımız, yəni Ermənistan tərəfində bizə qarşı törənən təcavüzlər nəticəsində öz torpağımızı tərk edib və burada müvəqqəti olaraq məskunlaşmışdıq. Ancaq bu müvəqqətidir. Həmin gün bizdə olan soyqırım, həmin gün bizdə soyqırım idi. Ona baxmayaraq biz həmin gündən fəxr edirik. Fəxr edirik ki, bizim igid əsgərlərimiz orada öz nümayişini göstərmişdir, orada öz qüdrətini göstərmişdir. Həmin gün Kəlbəcərin 2-si aprel, həm Kəlbəcərin çıxdığı gündür, yəni ermənilər tərəfindən işğala məruz qaldığı gündür, həm də ki, Lələtəpə yüksəkliyində olan 2016-cı il tarixində baş vermiş... Bağışda onun ilini deyə bilərsən, mütləq. 2016-cı il. Bəli. 2016-cı ildə 2-si apreldə aprel döyüşləri adına 4 günlük müharibə baş vermişdir. Həmin dövrdə də bizim şəhidlərimiz olsa da həmin günü biz qürurla yad edirik ki, həmin Lələtəpə yüksəkliyini aldıq və bugünkü gündə orada bizim xalqımız məskunlaşmışdır. Bu da onu göstərir. Bəli, böyük qayıdışın əsası qoymuşdur. Böyük qayıdışın əsası qoymuşdur. Bu onu göstərir ki, biz həm gələcəkdə öz torpaqlarımızı almaq qüruruna malikik. Yəni, tamamilə doğru, tamamilə doğru. Aferin, bir alqışlayaq yoldaşımız. Həqiqətən bilirik ki, bu ürəklər çox sağ ol, minnətdaram. Bugün uşaqlarımızın ürək dolusu sözləri çoxdur. Təbii ki, zaman-zaman sizdən mən suallarına müraciət edəcəm. Ancaq burada bir məqamı diqqətinizə çatdırmaq istəyirəm ki, biz təbii ki, zaman-zaman bizim tarixi faciələrimiz zamanı öz sözünü Azərbaycan xalqı, millətimiz demişdir. Xüsusilə, mən vurğulamaq istəyirəm ki, Azərbaycan dövlət müstəqilliyi uğrunda həmişə gedən mübarizədə xalqımız çox böyük igidlik qəhrəmanlıq nümayiş elətdirmişdir və 1991-ci ildə Azərbaycan oktyabr 18-i öz milli müstəqilliyinə qovuşa bilmişdir. Bu, ulu öndərimizin təbirincə desək, yenə mən xüsusilə o cümləni hər zaman vurğulamağı özümə borc bilirəm. Nə üçün? Çünki bizim gələcək taleyimiz tarixi unutmamağımızdan asılıdır. Hər halda bu cümlə belə gedir ki, yazır ki, Azərbaycan dövlətinin müstəqilliyi artıq müstəqilliyi daimidir, əbədidir, dönməzdir. Və bilirik ki, vətən darda olarkən hər bir şəxs müsəlləh əsgər olmalıdır. Və bizim əsgərlik yaddaşımızı tarixi Çar Rusiyasının tərkibində olarkən bilirik ki, o yaddaşımızı silmək üçün hətta bizə etibar olunmamış və bizi hərbi xidmətə belə çağırmamışlar. Bu da bizim hərbi yaddaşımı yaddan çıxartmağa hesablanmışdır. Ancaq buna baxmayaraq, xalqımız o hərbi yaddaşını saxlamaq və öz hərbi sənətini qorumaq üçün daim qabaqçıl məktəblərdə, hərbi məktəblərdə təhsil alın. Amma burada yenə biz hərbi məktəbimizin, hərbi yaddaşımızın silinməməsində xüsusilə ulu öndərimizin xidmətini vurğulamalıyıq. Cəmşid Naxçıvanski hərbi məktəbinin təşkil olunması, o vaxt ki, Sovet dövlətinin ağır şərtləri altında Azərbaycan gənclərinin hərbi təhsil almasına... Gənclərdə vətənpərvərlik hissinin aşılanması, formalaşdırılması məhz məktəb illərindən başlayan, müəllimlərin üzərinə düşən vəzifədir. Vətənpərvərlik hissi uşaqlarda körpə yaşından formalaşdırılmalıdır. Vətən mənim, sənin, bizim, sizin,
hamımızındır. Vətəni olmaq həm də azadlıq deməkdir. Bu azadlığın əbədiliyi isə bizim olanın layiqincə sevilməsi, qorunması və nəsildən nəsilə ötürülməsi ilə mümkündür. Bu yöndə təhsil ocaqlarının gördüyü işlər də danılmazdır. Bizə yaxın gələcəkdə o Xocalı faciəsinin hadisələri hər il yad olunur. Və Xocalı faciəsi günündə şəhid olanlar, onların haqqında məlumatı olan uşaqlarımız, şagirdlərimiz var. Xahiş edirəm, onları dinləyək. Kim öz arzusundan təqdim edə bilərdi? Buyurun. 1992-ci il fevral ayının 25-nə 26-sına keçən gecə kənddə Rus ordusu Azərbaycana hücum etmiş və nəticədə minlərlə insanlarımızı qətlə yetirilmişdir. 613 nəfər həlak olub, 1257 nəfər girov götürülüb, 150 nəfər insanın taliyi hələ məlum deyil. 8 ailə tamamilə məhv edilibdir. 63 uşaq, 70 qoca, 106 qadın isə onu tamamilə məhv etmişdirlər. Doğrudan da yoldaşımızın qeyd etdiyi kimi biz o faciələri yaşamışıq. Ancaq bizim xalqımız bilirsiniz ki, arzu olunmaz müharibəyə düçar olubdu və Xocalı faciəsi və ona ədalət kampaniyası bütün dünyada artıq bilirsiniz ki, dünyanın qabarcı demokratik ölkələrində artıq tanınmaqdadır. Hətta Avropanın, deyəli, Amerikanın, Okeano tayında belə, əksər ştatların, 20-dən yuxarı ştatlarda belə artıq Xocalı soyqırım kimi qeyd olunur. Təbii ki, biz bu müharibədə çoxlu sayda biz şəhidlər vermişik və bu şəhidlərin qarşısında biz həmişə baş əyir və Azərbaycan ərazi bütövlüyünün qorunması üçün Azərbaycan ordusuna, Azərbaycan xalqına, dövlətinə və onun belə deyək ki, indiki hal-hazırda Azərbaycan xalqının iftixarı olan bizim hamımızın sevimlisi İlham Əliyevə, böyük hörmətli prezidentimizə sadiq bir vətəndaş kimi ölkəmizin xidmətində oluruq və olacaq. Bilirsiniz ki, yaxınlarda Avropanın mərkəzi şəhərlərində keçirilən görüşlərdə ermənilərin xüsusilə indi canfənşanlıqla dünyanı aldatmağa hesablanmış ki, o torpaqlarımızı Dağlıq Qarabözü müqədəratı və s. ideyası altındakı təbliğatlar ediblər. Onu demək, prezidentimiz gözəl şəkildə təqdim elədi tarixi faktlarla. Xüsusilə qeyd etmək olar ki, məsələn, bilirsiniz ki, bu görüşlərin birində biz bir neçə gün əvvəl görüşlərin birində biz gördük ki, necə təqdimat olundu və Azərbaycanın başına gətirilən bu faciələr dünyanın ictimaiyyətinə çox tarixi faktlarla çatdırıldı. Və biz qayıdıram əvvəlki fikrimə, bəli, biz 91-ci ildə Azərbaycan öz müstəqilliyini qorudu, saxladı və elan etdi. Amma yenə Ulu Öndərin bir ifadəsi, yenə mən deməyi vacib bilirəm, lazım bilirəm. Deyirdi ki, müstəqilliyi əldə etmək çox çətindir. Ancaq onu əldə etmək həm də çox şərəflidir. Amma onu vurguluyurdu ki, müstəqilliyimizi qorumaq ondan da çətindir. Təbii, biz müstəqillik uğrunda çox böyük itkilərimiz olub. Zaman-zaman ziyalılarımız, zaman-zaman belə deyək, xalqımız dəfələrlə öz azadlığını... Hər bir cəmiyyətin gələcəyi onun yetişməkdə olan gənc nəslidir. Gənc nəslə qayğı isə hər bir dövlətin siyasətinin aparıcı istiqamətlərindən biridir. Bugün məktəbli nə qədər savadlı, nə qədər vətənpərvər, nə qədər yüksək dünya görüşünə malik olarsa, dövlətin, millətin gələcəyi bir o qədər də işıqlı və ümidverici olar. Şagird yalnız yaxşı oxumaqla kifayətlənməməli. Eyni zamanda vətənpərvər dövlətçiliyimizə sədaqətli olmalıdır. Biz fəxrlə öz dövlətçiliyimizə, o üç rəngli, aylı, ulduzlu bayrağımıza baxıb iftixarla fəxr edirik. Və icazə versəydiniz, mən yeri gəlmişdən dövlət atributlarımız haqqında sizdən suallar etmək istəyirəm. Kimlər öz, belə deyək ki, mən konkret kimisə qaldırmaq, soruşmaq istəmirəm. Kim özü arzusundan dövlət atributlarımızı, rəmzlərimizi, mənasını ifadə edər və təqdim edər? Azərbaycan Ali Baş Komandanı İlham Əliyev və başda olmaqla Ulu Öndərimiz Heydər Əliyev bu dövlətin qurulmasında böyük kömək etmişdir. Ən böyük yardım isə Heydər Əliyev səhv etmişdir bu dövlətin qurulmasında.
Tamamilə doğrudur. Aferin. Doğrudan da Əyləş, çox sağ ol. Təşəkkür edirəm. Bilirsiniz ki, öz torpağı, öz vətəni üçün yolundan keçən millərlə şəhidlərimiz var. Bunların içərisində də Şahlar Əskərov, Sərdar Səfərov, Çingiz Qurbanov və bu yaxınlarda öz vətəni uğrunda canından keçən Seymur Əskərov şəhid olmuşdur. Mən bilirəm ki, və digər sinif yoldaşlarım da bilir ki, ən gözəl ad şəhid adıdır. Öz vətəninin uğrunda canından keçmişdir bütün bunlar və mən hansını desəm, yəni bütün bunlar Azərbaycanın torpağın uğrunda canından keçilər. Şəhidlər ölməz, vətən bölünməz. Çox sağ ol, bir alqışlayaq uşaqlar. Doğrudan da gözəldir, gözəl. Çox təşəkkür edirəm. Xocalı soyqırımı Azərbaycan tarixinə ən dəhşətli və faciəli səhifələrdən biri kimi daxil olmuşdur. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev Xocalı soyqırımının 10 illiyi münasibətilə Azərbaycan xalqına müraciətində qeyd etmişdir. Bu amansız və qəddar soyqırım aktı insanlık tarixinə ən qorxulu kütləvi terror aktlarından biri kimi daxil oldu. Qeyd etmək lazımdır ki, Azərbaycan xalqı 200 il ərzində erməni milliyyətçi şovinistlərinin davamlı olaraq etnik təmizləmə, soyqırım siyasətinə məruz qalmışdır. Azərbaycan xalqı tarixi torpaqlardan qovulmuş, demək, qaçqına, məcburə, köçünə çevrilmişdir. Bugün Kəlbəcər rayon Əli Səkisəli tam orta məktəbində təhsil alan şagirdlərin tam əksəriyyəti Kəlbəcər rayonundan məcbur köçün düşmüş, məcbur köçün ailələrindən olan şagirdlərimizdir. Məktəbimizdə 139 nəfər şagird təhsil alır, onların təlim tərbiyəsi ilə 20 nəfərə yaxın müəllim məşğul olur. Məktəb rəhbərliyi, sinif rəhbərləri mütəmadi olaraq şagirdləri hərbi vətənpərvərlik mövzusunda söhbətlər aparır, müəyyən tədbirlər keçirir. Sinif təşkilat saatı, uçotunun, sinif təşkilat saatının mövzularının tam əksəriyyəti hərbi vətənpərvərlik mövzusundadır. Bugün Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında digər sahələrdə olduğu kimi təhsil sahəsində də böyük layihələr həyata keçirilir. Müasir tələblərə cavab verən və ömür boyu təhsil təmin edən təhsil infrastrukturu yaradılır. Bütün bu qeyd etdiyim müsbət addımlar biz müəllimlərə rəvac verir ki, günün tələbinə uyğun işimizi quraq və təhsil alanlara yüksək, keyfiyyətli təhsil verək. Bu bizim peşə borcumuzdur. Biz mütəmadi olaraq məktəbimizdə tədbirlər keçiririk və bu tədbirlərdə hərbi vətənpərvərlik mövzusunda xüsusilə idman yarışları keçirilir. Yaxın məsafədə olan hərbi, ən hərbi saylı hissələrdə oluruq. Şagirdləri onlarla tanış edirik və əsgərlərlə görüşlər keçiririk. Eyni zamanda tarix dərslərində xüsusilə şagirdlər mütəmadi olaraq hərbi vətənpərvərlik haqqında mövzuları dərindən mənimsəməsi üçün çalışırıq. Bu yaxınlarda biz fotostendlər təşkil olundu. Məktəbdə xüsusilə Azərbaycan milli qəhrəmanlarının, onların Azərbaycanlı milli qəhrəmanlarının demək biz fotostendlərini təşkil etdik və ümumi məktəb tədbiri keçirildi. Məktəbin gənc yeni təyin olmuş direktoru orada geniş çıxışlar olundu. Yaxın ətrafda olan valideynlər dəvət olundu və biz hər dəfə məktəbimizdə bütün tədris ili boyu bu tədbirləri keçiririk və ən çox biz müharibə veteranlarını, qaziləri dəvət edirik və məktəbimizdə günün tələbləri səviyyəsində demək olar ki, tədbirlər keçirilir. Xüsusilə dövlətimizin, dövlətçiliyimizin keşiyində ayıq-sayıq mətin gənclərin yetişməsində var gücümüzlə, qəlbimizlə çalışırıq. Kəlbəcər rayon 8 sayı tam orta məktəbində təhsil alırıq. Biz də bu günləri, biz bir kəlbəcərli olaraq kəlbəcərimizi yad eləmək bizim borcumuzdur. Mənim də valideynim bir kəlbəcərdə və yaxud digər işğal olmuş rayonlarda gedən döyüşlərdə iştirak etmişdir və bizə həmin o ərəfədə olan hadisələr barədə məlumat verilmişdir. Mən də həmin bir kəlbəcərli olaraq kəlbəcər haqqında şeir deməyi özümə bir borc bilirəm. Ulu tanrım kərəm eylə, qoyma öləm kəlbəcərsiz, həsrət qaldım o dağlara, solmuş güləm kəlbəcərsiz, özüm harda, xəyal harda,
Ulularım yatır orada, saçlarıma yağıb qarda, çətin güləm kəlbəcərsiz. Viran qalsın bu zamanı, məhbus edib azadxanı, bürüyübdür bu dünyanı, ahin aləm kəlbəcərsiz, ahin aləm kəlbəcərsiz. Mənim atam, babam gil, yəni kəlbəcəridirlər, yəni orada iştirak edən döyüşlərdə olmuşdurlar və mən bunun haqqında, kəlbəcər haqqında sizə şeir demək ki, özümə borç bilirəm. Mənim ürəyimdir, mənim canımdır. Düşkən süngüsündən keçən kəlbəcər, indi ondan bundan qiymət gözləyir, aqilin nadandan seçən kəlbəcər, tərtər gəmli-gəmli baxar sızıldar, dağlar gözlərini sıxar sızıldar, dağılmış evlərə baxar sızıldar, əsir düşüb zəhər içən kəlbəcər, şücayət neyləyək, baxt belə baxdı, darıxma hər şeyi həll edən baxdı, bir gün gülə-gülə qaydacaqdır, ağlaya-ağlaya köçən kəlbəcər. Biz öz vətənimizi, o doğma Azərbaycanımızı hədsiz məhəbbətlə sevirik. Bizim müqəddəs borcumuz vətənə, onun çiçəklənməsinə xidmət etməkdir. Bununla yanaşı, yurdun hər qarış torpağı uğrunda gözümüzü belə qırpmadan sinəmizi sipər eləyib onu qorumaqdır. Xüsusən indiki vaxtda, vətən ərazisinin 5-də 1 hissəsinin yağı tapdağı altında olduğu bir zamanda. Ana yurdumuz bizdən daha böyük hünərlər gözləyir. Və biz bütün qanımızla, bütün canımızla onu qorumağa hazır olmalıyıq. Vətəni qorumaq, onu inkişaf etdirmək bizim hamımızın şərəf işi, vətəndaşlıq borcudur. 1993-cü ildə... O, cəmi 4 nəfər əskərlə, ermənilərlə dolu 28 vertolyotun 8 saat Xocalı aeroportundan çıxmağına icazə verməyib. Onun komendant olduğu zaman Xocalı hava limanı yeganə yer idi ki, ermənilər orada kəşfiyyat apara bilmirdilər. Son gülləsinə qədər döyüşərək Xocalıda şəhid olan Xocalı cəngavəri, Azərbaycanın milli qəhrəmanı Əlif Hacıyev. Aeroport Azərbaycan Nəqliyyat Ministri tam nəzarət edir. Azərbaycan Daxili İşlər Nazirliyi tərəfindən tam nəzarət olunur. Özünüz də görürsünüz ki, aeroportda bizim uşaqlardır. 1953-cü il iyun ayının 24-də Xocalı şəhərində Hacıyevlər ailəsində bir körpə dünyaya göz açır. Valideynləri onu Əlif adlandırırlar. 1960-1970-ci illərdə Xocalı Orta Məktəbində təhsil alan yeniyetmə, daha sonra 1970-71-ci illərdə Xankəndi şəhərində avtoməktəbi bitirir. Əlif Hacıyev hərbi xidmətini çəkmək üçün 1971-ci ildə Minsk şəhərinə yola düşür. 1973-cü ildə xidməti başa vuran gənc oğlan 1974-1984-cü illəri əhatə edən bir zaman kəsiyində Belarus Daxili İşlər Nazirliyi sistemində və ardından Azərbaycan SSR-i Daxili Qarabağ Muxtar Vilayətinin Daxili İşlər İdarəsində müxtəlif vəzifələrdə işləyir. 1976-1979-cu illərdə SSR-i Daxili İşlər Nazirliyinin xüsusi orta milis məktəbində təhsil alır. 1981-ci ildə təhsilini SSR-i Daxili İşlər Nazirliyinin Akademiyasının Leningrad Fakültəsində davam etdirməyə qərar alan Əlif, 1982-ci ildə xidmət yerini Azərbaycana dəyişməsi ilə əlaqədar təhsilini Hərbi Akademiyanın Rostov vilayətindəki strukturunda davam etdirir. Dağlıq Qarabağ Muxtar Vilayətinin Daxili İşlər Şöbəsində işləyərkən millətçi ermənilər tərəfindən ona qarşı dəfələrlə xəyanətkarlıq edilir. Hətta Əlifə cinayət işi də açılır. Lakin 1988-ci ildə Dağlıq Qarabağda baş qaldıran hadisələrlə Əlif Hacıyevə qarşı ermənilər tərəfindən edilən qatı cinayətin üstü açılır. O bəraət qazanır və öz işinə geri qaytarılır. Hacıyev 1990-cı ildə ana-baba yurdu Xocalıya qayıdır. Dağlıq Qarabağda yaradılmış təşkilat komitəsində fəaliyyətini davam etdirir. O Xankəndində işlədiyi müddət boyunca ermənilər ondan çəkinir və onu Xankəndindən uzaqlaşdırmağa çalışırdılar. Ancaq Qarabağ Azərbaycanlıları sevinirdilər ki, Əlif Hacıyev onların arxasındadır. O vaxt Əlif Hacıyevə çox məsuliyyətli bir iş tapşırıldı. O, Xocalı şəhərində yerləşən hava limanına rəhbər təyin edildi. Həmin vaxtlar Əlif Hacıyevin fəaliyyəti bütün Azərbaycana səs saldı. Ermənilərə göz verir, işıq vermirdi. Ermənistandan gələn təyyarələrə nəzarət edir, onların uçuşlarını məhdudlaşdırırdı. Digər tərəfdən isə gecə-gündüz Xocalının müdafiəsi üçün var qüvvə ilə çalışırdı. 1992-ci ilin fevralın 25-də Əlif Hacıyev və onun dəstəsi səhər saat 5-ə qədər düşmənə ciddi müqavimət göstərdilər. Amma döyüşlər qeyri-bərabər qüvvələr arasında gedirdi. O, həmin gecə meşədə sakinləri yola salıb geri qayıdanda balaca bir oğlan uşağına papağını hədiyə edir.
Ona deyir ki, qayıtsan papağımı qaytararsan, yox, əgər qayıtmasan, papağımı yadigar saxlayarsan. Əlif Hacıyev yenə gücünə, adamların etibarına və etimadına inanıb geri çəkilmir. İlk növbədə dinc əhalini nisbətən təhlükəsiz yerə çatdırmağa cəhd göstərir. Qanlı döyüş gecəsində adamların bir hissəsini Ağdamın Şelli kəndinə çatdırmağı bacarır. Amma hələ də təhlükədə xeyli sakin vardı və onlar Əlif Hacıyevin yolunu gözləyirdi və yenə qətiyyət göstərərək geriyə dönür. Avtomatının darağını dəyişərkən düşmən gülləsi Əlif Hacıyevin qəlbinə sancılır. Xocalı sakinləri üçün sözün əsl mənasında canını ortaya qoyan, gecəli gündüzlü erməni daşnaqları ilə vuruşan, xalq, vətən uğrunda qəhrəmancasına həlak olan Əlif Hacıyevin o müthiş gecədə qardaşı Süleyman da həlak olur. Əlif Lətifoğlu Hacıyev Bakının Şəhidlər Xiyabanında dəfn edilir. Bakının Nizami rayonundakı küçələrdən biri onun adını daşıyır. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli fərmanı ilə Əlif Hacıyevə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Müstəqil Azərbaycan ifadəsi indi hamı üçün əzizdir. Bunu hamı dərk eləyir. Ancaq hər kəs də başa düşməlidir ki, müstəqil Azərbaycanın müstəqil şəkildə yaşaması üçün hər bir vətəndaşın vətəndaşlıq borcu var. Bunu təmin etmək üçün hər bir vətəndaş öz xidmətini layiqincə göstərməlidir. Verilişimiz burada yekunlaşır. Salamat qalın.